siz xəbərlərə 100% təbii doğma çay, azərçayının baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, Amerika və Fransanın Erməni pərəst dövlət olduğu heç kimdə şübhə yeri buraxmayan bir reallıqdır. Hətta bu iki dövlət dünyada nə qədər nüfuzlu olsalar da, onların Cənubi Qafqaz siyasətləri Erməni diasporasının dirovuna çevrilib. Həm Ağev, həm də rəsmi Paris bu regiona yönəlik siyasi kurslarını məhz Erməni faktora üzərində qurur. Səbəbsiz çox sadədir. Erməni diasporası həm Amerikada, həm də Fransa da seçki faktorudur. Hətta müəyyən mənada Amerika və Fransa da prezidentləri Ermənlərin seçki ilə bağlı təsiratlar mövcuddur. Yəni dünyanın 2 nəhəng ölkəsi özlərindən normal dövlət qura bilməyən, ən yaxşı bacardıqları iş oğurluq və terrorçuluq olan ermələrin qarşısında aciz vəziyyətdədir. Üstəlik Cənubi Qafqaz siyasətləri erməni faktoru üzərində qurulan bu iki dövlət həm də regionda ədalətli sülh prosesinə vasitəçilik iddiasındadılar. Halbuki Cənubi Qafqaz regionu, xüsusilə də Azərbaycan Amerika və Fransanın ədalətli sülh prinsipləri ilə çox yaxşı tanışdı. Hər halda Azərbaycanın ərazi bütövlüyünün bərpası prosesinin 30 il ərzində uzadılmasında Ağev və rəsmi Parisin xüsusi xidmətləri var. Nə qədər qəribəd olsa, Azərbaycan ordusu 30 illiyi problemi artıq həll etsə də, Amerika və Fransa öz ermənipərəst mövqelərinə hələ də sadiqdir. Bu iki dövlət elə indi də Ermənistanı dəstəkləyir. Rəsmi Yerevanın mövqelərini gücləndirmək üçün əllərindən gələni hər şey eləyirlər. Hətta artıq fəaliyyətini dayandırmış Minsk qrupunu yenidən reabilitasiya etmək üçün mənasız və məntiqsiz cəhdlər də göstərirlər. Amerika və Fransa səfirlərinin növbəti dəfə bilirsiz ki, Şuşaya getməkdən imtina elədilər. Halbuki Şuşada təşkil olunan tədbirdə 60 ölkə və 19 beynəlxalq qurumu təmsil edən 100 nəfərdən artıq xarici diplomat iştirak edir. Ancaq beynəlxalq ədalət cərgəsində statusuna iddiali olan Amerika və Fransa diplomatları görünür, Ermənlərin xətrinə dəymək istəmiyiblər və bu onların dırnaq arası ədalət anlayışını təxmin etməyə davam edir. Əslında bu dövlətlərin nə qədər ədalətli olduqları elə onların tarixində qara səhifələrlə yer tutur. Əks halda Fransa prezidenti Emmanuel Macron bir neçə gün öncə reallaşdırdığı Eljazayir səfərində yerli əhalinin rədd dolu ölkənə bağırtıları ilə qarşılanmaz idi. O qədər də uzaq olmayan keçmişdə Fransa Eljazayirdə soyqırım törətdiyi üçün bu ölkənin prezidentinə də Eljazayirlərin nifrəti başa düşüləndi. Ancaq anlaşılmayan məqam tam fərqlidir. Belə ki, Fransa Əlqezayirdə 2 dəfə etnik təmizləmə aparıb. Fransanın hərbi cinayətləri ucbatından Əlqezayir əhalisinin 25% kütləvi şəkildə qətliyama məruz qalıb. İndi belə bir dəhşətli bəşəri cinayətləri törətmiş Fransa Türkiyəni Ermənlərin uydurduğu qondarma soyqırımda suçlayır. Azərbaycan ərazilərini 30 il işğalda saxlamış ermənlərə xoş gəlmək üçün Fransanın səfiri Şuşaya səfərdən yayınır. Amerika səfiri isə rəsmi Bakının sərt etirazından sonra öz qeyri-etik davranışını daimi dialoq, uzunmüddətli və davamlı sülh vəsaiti söz yığını ilə izah etməyə çalışır. Üstəlik vurğulayır ki, guya Amerika dünyada Azərbaycanın müstəqilliyini və suverenliyini ən güclü şəkildə dəstəkləyən dövlətdir. Ancaq Amerika səfərinə belə olan təqdirdə müstəqil Azərbaycanın suveren ərazilərinə, tarixi Şuşa şəhərinə niyə səfər etməkdən yayındığını izah etməyi unudub. Əlbəttə, hər iki səfirin nə deməsindən asılı olmayaraq, Cənubi Qafqazda sülhün və sabitliyin möhkəmlənməsinin Amerika və Fransanın maraqlarına cavab vermədiyini düşünmək üçün kifayət qədər ciddi əsaslar mövcuddur. Çünki bu sülhün və sabitliyin təməlində Amerika və Fransanın himayə etdiyi Ermənistanın bayırçı məğlubiyyəti yatır. Bu səbəbdən də Amerika və Fransanın siyasi dairələri Cənubi Qafqazda münaqişənin sona çatmadığını sübut etmək üçün əllərindən gələn hər şeyi eləyirlər. Adətən Minsk qrupu 44 günlük ikinci Qarabağ müharibəsindən sonra öz əhəmiyyətini itirib. Halbuki müharibədən öncədə bu qurum həmsədrlərin turist səfərləri nəzarətlənməsi ilə demək olar ki, fəaliyyət göstərmirdi. Yalnız Azərbaycan ordusu Minsk qrupunun 30 il ərzində nizamlaya bilmədiyin münaqişəni ardıqəlləyib və bu qurum artıq ümumiyyətlə ehtiyac qalmayıb. Rusiya bu vəziyyətlə barışıb. Minsk qrupunun fəaliyyətinin dayandırıldığını bəyan eləyib. Yəni belə bir beynəxa qurum artıq de facto mövcud deyil. Ancaq nə qədər qəribəd olsa, Amerika və Fransa olmayan Minsk qrupuna həmsədər təyin etməklə Ermənistanın mövqeyindən çıxış edir. Ona görə də hesab eləmək olar ki, nə vaxtsa Ermənilər ucdatından həm Amerikanın, həm də Fransanın Minsk qrupuna və yaxud buna bənzər beynəxa quruma həqiqətən ehtiyacı yaranacaq. Çünki Ermənilər hansı ölkədə yaşayırlarsa, bir müddətdən sonra həmin ərazilərin tarixən onlara məxsus olduğunu iddia etməyə vərdişlər. Bu baxımdan yəqin ki, nə vaxtsa Amerikanın Kaliforniya atında yaşayan ermənilər orada yeni artsaq yaratmaq fürsətini əldən buraxmazlar. Ermənilər eyni separatizmi kompakt yaşadıqları Fransa'nın Marsel bölgəsində də törədə bilərlər. Həmin bax Amerika'nın Kaliforniya münaqişəsini, Fransa'nınsa Marsel problemini həll etmək üçün minsqrupuna həqiqətən də ehtiyaclar olacaq. Hörmətli izləyicilər, diqqət çəkici idi ki, Ermənistanda bölgə ətrafında proseslərin harə apardığını az çox dərgileyenlər də var. Onlar Amerikanın Minsk qrupu məsələsində israrını yaxud Bakıdakı səfərin Şuşa'ya getməməsini toy bayram kimi qəbul eləməyin tərəfdarı deyillər. Əksinə, Minsk qrubu Ermənistan üçün məqbul platformadan daha çox təhlükədir. Bu barədə öz Facebook səhifəsində yazan Erməni politoloq Stepan Danielyan deyir ki, Amerika, Rusiya, Türkiyə və İran öz milli maraqlarını rəhbər tutur və bu təbii idi. Əbiy olmayan kimin maraqlarını bizim rəhbər tutduğumuzu bilməməyimizdir. Rusiyanın Qafqazda qalmaq üçün Artsax məsələsinin donmuş halda mövcudluğu lazımdır ki, Qərb bu məsələdən istifadə edib Qafqaza girməsin. Oradan da Orta Asiya və Şimali Qafqaza İranın lazımdır ki, Qərb və İsrail onun şimalını işğal etməsin. Eyni zamanda Tehran Azərbaycanın yüksəlməsini istəmir, çünki bunu öz ərazi bütövlüyünə təhlükə sayır. Türkiyəyə gəlincə Ankarada Qərbin Qafqazdakı fəaliyyətini cilolamaq niyyəti güdür, lakin bunun üçün Rusiya və İrandan böyük qiymət tələb eləyir və bu da bizim hesabımıza nəzərdə tutulur. Amerika və İngiltəriyə platforma qismində güclü Azərbaycan lazımdır ki, oradan Orta Asiyaya daxil olsun, hətta Rusiyada İslam və türkçülük zəminində tələbələr törətsin. Bundan ötrü atçaq məsələsi qəti olaraq Azərbaycanın xeyrinə həll edilməlidir. Həbər belə, Sərgəzur məsələsi həll olunmalıdır ki, ardınca Rusiya və İranın dağılması prosesi başlasın. Beynəlxalq ictimaiyyət deyəndə ki, Azərbaycanla Ermənistan arasında yekun və davamlı sülh bərgərar olmalıdır. Məs bunu nəzərdə tuturlar. Minsk qrupu bu bir-birini istisna edən maraqların toqquşduğu alətdir. İndi beynaxaq hüquq yoxdur, beynaxaq birlik və beynaxaq düzən də yoxdur. Eyni qaydasız döyüşlərdə olduğu kimi hər şey mümkündür. Bu şərtlər altında Minsk qrupu kimə gərəkdir, anlamıram deyə Erməni politoloq fikrini tamamlayıb. Cənubi Qafqaz politoloqlar klubunun rəhbəri İlqar Vəlizadə deyir ki, Amerika və Fransa əgər həqiqətən Azərbaycanın suverenliyinin, ərazi bütövlüyünün təminatçı qismində çıxış eləmək istəyirlərsə, bunu nümayiş jaracısına göstərsinlər. Təəssüflə alınsın ki, görünən odur ki, 44 günlük vətən mübarizəsinin nəticəsi, yəni münaqişənin sona yetməsi Amerika və Fransanı qane eləmir. Onlar bu münaqişənin davam etməsini istəyirlər. Münaqişənin davamı da onlara bu münaqişənin moderatora nizamlayıcısı kimi də çıxış etməyə imkan yarada bilər. Onlar elə gəlir ki, bu da onların regionda maraqlarını təmin edəcək. Burda yanlış səbri fikirdi, çünki Amerika və Fransa geridə qalan 30 il ərzində Qarabağda erməni işğalına son qoyulmaq istiqamətində müzakirənin həlli yolunda heç bir səy göstərməyib. 30 il işğal dövrü ərzində öz mövqeyini göstərməyən Amerika və Fransa indi məs Azərbaycan üçün həssas olan bu məsələdə öz mövqeyini göstərir. Onların da bu mövqeyi çox güman ki Ermənistanın siyasi dairələrinin mövqeyi ilə üst-üstə düşür, çünki Ermənistanın da siyasi dairələri düşünürlər ki, münaqişə tam bitməyə və münaqişənin tam bitməsi üçün Qarabağa hansısa status verilməlidir. Bu Ermənistanın düşüncəsidir. Dərsülər olsun ki, Minsk qrupunun fəaliyyətində də statusla bağlı bu məqamlar var idi. İndi də Minsk qrupunun bərbazını istəyənlər və müzakirə bitməyib kimi ifadələr səsləndirənlər o və ya digər şəkildə status məsələsini gündəmə gətirmək istəyir və bunu müzakirə etmək istəyirlər. Minsk qrupunun həmsədirlərindən biri olan Rusiya tərəfi də bunu etiraf edir ki, artıq Minsk qrupu fəaliyyət göstərmir. Güncə Rusiya-Ukrayna müharibəsinə bağlı Avropa ölkələri və Amerika-Rusiya arasındakı münasibətlər gərgin səviyyədədir. Bu mənada tərəflər arasında hansısa bir görüş və digər məsələlər ləğv edilib. Belə olan halda adətən Minsk qrupunun yenidən dirçəldilməsində Rusiyanın maraqlı olmadığı aydın olur. Rusiya bu məsələdə təşəbbüsü öz üzərinə götürdüyü kimi, sona qədərdən nüfuzunu saxlamaq niyyətindədir. Xəbərləri 100% təbii doğmaçay, Azərçay təqdim etdi.